Seni kimdir sevən bicə, qərənfil? Sənə mən aşıqı şeyda, qərənfil. Səni gülşən əra aşıfda gördüm. Yəqin bildim tutub sevda, qərənfil. Belə pəjmürdə hal ilə durubsan, düşər güllər əra qovğa, qərənfil. Dəriğa kim vəfasızdır bu gülşən, gedər bu tələt-i ziba, qərənfil. Üzündən pərdəyi nazın kənar et, unutma aşiqi, haşa, qərənfil. Azərbaycanın ürəyi sayılan qədim Qarabağ diyarı bu ölkəyə neçə-neçə istedadlı övladlar bəxş edib. Qarabağ deyəndə təkcə unikal təbiətə malik olan bir bölgə, ölkənin təbii abidələri siyahısına daxil edilmiş landşaftlar deyil, həm də istedadlı şairlər, yazıçılar, musiqiçilər, xanəndələr yada düşür. Qarabağın Cavanşirəlindən, Sarıcalı oymağından, Pənahəlilər uğurundan olan Mehdi Quluxan Şuşa şəhərində dünyaya gəlmişdi. Saray təlim tərbiyəsi almışdı. General-mayor rütbəsi daşıyırdı. Qarabağın sonuncu xanı idi. O, özünə varis gözləyirdi. Gözü yolda, qulağı səsdə idi. Nəhayət, xanın qız övladı oldu. Pənahəli xanın nəvəsi Mehdi Quluxan və Cavad xanın nəvəsi Bədir Cəhan bəyim uzun müddət, təxminən 25 il övlad həsrəti ilə yaşamış. Nəhayət, onların ocağında dünyaya uşaq gəlmişdi. Bu qız yeddilər üstə tapılmışdı. O gün bütün Şuşa cəmaatı bayram etdi. Qocaları bilikli, cavanları biləkli, ocaqları çörəkli Qarabağlılar xan evinə göz aydınlığına gəldilər. Dodağı xeyir dualı, özü gəlindən həyalı, sözü yığnaqlar bəzəyi, ipəyağ bir çək, bəyin bikə nənələr, qızcığazın ayağının sayasına alqışlar söylədilər. Ömrünü uzun, bəxtini yeyin, süfrəsini açıq arzuladılar. Bu qızcığaz günlə, ayla böyüdü. Xurşudbanu bəyim 15 avqust 1832-ci ildə dünyaya göz açmışdı. Mükəmməl ailə təlim tərbiyəsi təhsili görmüşdü. Dadıların, dayələrin, mürəbbiyələrin əhatəsində böyümüşdü. Uşaqlıqdan şeiriyyətə, rəssamlığa, bədii tikməyə böyük həvəsi vardı. İynəni, ipliyi yan yön eləyib oxuyardı. Qarabağın alçası, döşənibdir xalçası. Bir gözəl yar sevmişəm, qızıl gülün qonçası. Qarabağın üzümü, tikmələrin düzümü, yar yenə də küsübdü, kimə deyim sözümü?
Xurşud Banu bəyin Mehdiqulu xan qızı Sarıcalı Cavanşir. Əsl adı, soyadı bu cür yazılır. Dövlət idarələrində Knyaginya Usmiyeva xalq arasında xan qızı kimi tanınırdı. Qohumlar arasında Xurşud Banu bəyimə Dürr-i Yekta, yəni tək inci, xanlığın yeganə varisi deyilirdi. Qasım bəy Zakir ona Bürcü Səltənət, Cəfər Qulu xan nəva, Fatimənin kənizi Xurşud Banu deyə müraciət edirdi. Xurşud Banu bəyim söz qədri bilən bir ailədə dünyaya gəlmişdi. Hökümdarlığı ilə yanaşı zərif söz ustadı olan Mehdiqulu xan çalışırdı ki, qızı da poeziyaya biganə qalmasın. Xurşud Banu özünə natəvan təxəllüsünü seçdi. Onun lirik qəhrəmanları səciyyəvi xüsusiyyətləri baxımından Füzuli qəzəllərində təsvir olunan aşiqi xatırladırlar. Həmişə vüsal arzusu ilə yaşayan bu gənclər istəyinə çata bilmədiyi üçün əzab-əziyyət çəkir, istirab keçirirlər. Dilbəra, dərdi dilimdən belə ünvan etdim ki, qəmi hicridə dil mülkünü viran etdim. Füzulinin ədəbi təsiri Natəvanın məhəbbət şeirlərində daha güclüdür. Dahi sələfinin ənənələrini davam etdirən Natəvan, məhəbbəti yüksək bəşəri his, insanı ucaldan əxlaqi keyfiyyət kimi qiymətləndirir. Onun vəsf etdiyi məhəbbət insanlara sədaqət, vəfa, etibar, inam hissləri aşılayır. Natəvanın fitri istedadının üzə çıxması və çiçəklənməsinin başqa bir səbəbi, şübhəsiz Şuşanın təkrar edilməz yaradıcı abı-havası və mühiti idi. Natəvanın yaradıcılıq fəaliyyəti təkcə şeirlə bitmirdi. Boş vaxtlarında bədii tikmə ilə məşğul olurdu. Onun əl əməyi, gözünün nuru olan tikmələri bir çox saraylara süs verirdi. 1888-ci ildə İmperator II. Nikolayla Şuşa bəyləri Gəncə şəhərində görüşür. Bu görüşdə Natəvan da iştirak edir. O, ömürgün sərf etdiyi bir toxumanı Çariçəyə bağışlayır. Zərif sənət nümunəsinə çevrilən tikmələri sonrakı dövrlərdə əl-əl gəzir. Dünyanın bir çox kolleksiyalarında və muzeylərində layiqli yerini tutur. Natəvan şairliklə yanaşı, rəssamlığa və parça üzərində bəzəkli şəkillər çəkməyə də meyil göstərirdi. O, naturadan çəkməyə üstünlük verir, real rəssamlıq nümunələri yaradırdı. Onun çəkdiyi üzüm salxımı, ağac, ev, gül, çiçək rəsimləri təbii, lirik və inandırıcı ovqatı ilə diqqəti cəlb edir. Xurşud Banu Natəvanın müasiri Mirzə Həsən bəy Yüzbaşov onun əl işlərini belə səciyyələndirir. Bunu nəinki adi bir insan, hətta şərqin məşhur rəssamlarından olan Mani və Behzad da yarada bilməzdi. 1886-cı ildə tərtib etdiyi şeir və rəsimlərdən ibarət Gül Dəftəri albomu bugünə kimi qorunub saxlanır. Bu albomda onun fırça və qələmindən çıxan əsərləri boy göstərir. Bu ağır təbli xanım, ağır siqləti, zərif davranışı, nəcib görünüşü ilə bir çox rəsm əsərlərinə, heykəllərə köçüb. Bir çox rəssamların yaradıcılığının əsas qaynağını Natəvan şəxsiyyəti. Natəvan poeziyası təşkil edir. Bu qiymətli şəxsdən və irsdən yararlanan rəssamlar Azərbaycan rəssamlığına əsl poetik ruh gətirmişlər. Natəvan poeziyasına həsr olunan rəsmlər şeirlərin özü kimi ictimai, bəşəri mahiyyət daşıyır. Xurşud Banu Natəvan, atası yandıran çırağın işığını
öləziməyə qoymadı. Səxavət sahibi, yatır yiyəsi oldu. Nəcib əməli ilə külli Qarabağda tanındı. Xurşudbanu Natəvanın sarayında Qarabağ şairləri ilə yanaşı, məşhur xanəndə və sazəndələr də iştirak edirdilər. Bunlardan Mirzə Sadıq Piran, Hacı Hüsü, Məşədi İsi, Molla Vəli, Molla Abbas Qulu, Məşədi Dadaş, Əbdülqəni və Sadıqcanın adlarını çəkə bilərik. Əşqi Sultanı mənim qətlimə fərman gətirir. Əşqi Sultanı mənim qətlimə fərman gətirir. Etmədim, tərki vəfat ayəti fərman etdim. Natəvanın poeziyası Azərbaycan xanəndələrini həmişə ruhlandırmışdır. Böyük sənətkarımız Seyid Şuşinskinin Natəvan haqqında xatirəsində qeyd olunur ki, o, şairənin qəzəllərini seygah üstündə oxuyarmış. Ondan bəri demək olar ki, bugünə kimi tanınmış Azərbaycan xanəndələri şairənin qəzəllərini oxuyub ilham alırlar. Natəvan etmədi o səngi dilə lalə məsəl. Natəvan etmədi o səngi dilə. Xurşudbanu Natəvana atasından böyük mülklə yanaşı at ilxıları da qalmışdı. Orada yetişdirilən Qarabağ atları xüsusilə fərqlənirdi. Boynu uzun bədöv atlar meydana töküləndə igidlərin qanı coşurdu. Havar deyəndə atlanar, haydı deyəndə qanatlanardılar. Xurşudbanu Natəvanın qapısı dad qapısı, mədəd qapısı idi. Əli dara düşən ondan yağ yavanlıq istərdi. Rəyyətə rəhimdil olan bu xanım da heç kimi qapısından narazı qaytarmazdı. Yardıma möhtac adamlara əl tutub kömək edərdi. Xurşudbanu bəyim Dağıstan nəciblərindən Xasay xan Usmiyevə ərə gedir. 2 il əri ilə Tiflisdə yaşayır. 1852-ci ildə xəstələnib Şuşaya qayıdır. Sağalandan sonra əri ilə Şirvana, Dağıstana səyahətə çıxır. 1855-ci ildə oğlu 2-ci Mehdiqulu xan, 1856-cı ildə qızı Fatma Bikə bəyim doğulur. Əgər ki xoşdu mənə ətri həm səfası gülün, cəfası çoxdur, nə hasil ki, yox vəfası gülün. Cəfayı xarı görüb, köçdü bağ edən bülbül. Görən kim oldu bu gülşəndə aşinası gülün? Xəzanə meyl eylədi, almadı vəfa nəzərə. Yetişdi bülbülə çox-çox qəmi cəfası gülün. Yazılsa nöqtə bə nöqtə, deyilsə hərf bə hərf, qutarmaz həşrə qədər
حال ماجراسه گلم خطا یولنا دوشوب بلبله جفا قلدی خطایا سالدی ازون عاقبت خطاسی گلم جهاندا ذره قدر اولماز ای گنل خندان کی خونی بلبل اگر اولماسا قزاسی گلم تutardı خونی جگردن اولایدی گر سیرا گنش تک هر طرفی ناتوان زیاسی گلم Xurşudbanu Natəvanın həyatında maraqlı hadisələrdən biri də onun 1858-ci ildə böyük fransız yazıçısı Aleksandr Düma ilə görüşməsidir. Bu görüşdə onlar ədəbiyyat haqda söhbətləşib fikir mübadiləsi etdilər. Düma şairəyə Avropa ədəbiyyatından, onun yeniliklərindən, özünün macera həvəsindən, şərqin görmək istədiyi guşələrindən danışır. Xan qızı isə ona ağ saçlı Azərbaycan mədəniyyətindən söhbət açır. Toxuma sənətinin 7 boyalı işləmələrindən birər-birər ortalığa gətirir. Xalını, xalçanı, ərişi arxacı, taftanı, baftanı, ipliyi ona tanıdır. Bildirir ki, ördək boynu qanovuzdan don, xaradan, kətandan köynək olur. Vəznəli çuxanı Qafqazda azərbaycanlılar geyir. Günəş şərqdən doğur deyən Düma, Qafqaza yeni fikir axtarışı ilə gəlmişdi. Onun Azərbaycanda gördükləri dərin marağına səbəb olur. Macera romanlarının ustasını Azərbaycan xalqının qonaqpərvərliyi, incə sənəti, səfalı təbiəti, tanış olduğu insanlar heyrətə gətirir. Fransız yazıçısı Düma Natəvan ilə şahmat oynayır. Onun qədim oyunun sirlərini dərindən bilməsinə heyran olur. Şahmat oyununda şairə, yazıçıya qalib gəlir. O, Dümanın pərtliyini şahanə sovqatlarla aradan qaldırır. Parisli qonaq bu görüşdən yadigar olaraq, ağlına, zəkasına heyran qaldığı Natəvana nəfis fiqurlu şahmat bağışlayır. Xan qızı öz əli ilə hazırladığı bir muncuqlu tirməni Aleksandr Dümaya hədiyyə edir. Əlişinin incəliyinə heyran olan Düma onu ən qiymətli hədiyyə adlandırır. Aleksandr Düma özünün Qafqaz Səfəri adlı əsərində şairədən, onun ailəsindən, nəsil nəcabətindən ətraflı bəhs edir. Xurşudbanu Natəvan parlaq istedada və qabaqcıl ideallara malik olan şəxsiyyət idi. Onun Azərbaycan mədəniyyətində və ictimai həyatında qoyduğu izlər böyük və əhəmiyyətlidir. Bu fenomenin meydana gəlməsinin bir neçə əsas səbəbi var. Bunlardan birisi də şairənin soykökidir. Yəni, Natəvanda iki böyük nəslin, Cavanşirlərin və Qacarların qanı var. Bu iki böyük və şərəfli nəslin hər birisi dünyaya bir sıra şair bəxş edib. Xurşudbanu bəyim ata-babasına layiq, ağa səxavətli bir insan idi. O, həm də Azərbaycanda xeyriyyəçiliyin əsasını qoymuş nəcib şəxsiyyətlərdən biri sayılırdı. 1883-cü ildə Natəvan Şuşadan 7 kilometr aralı olan Sarı Babadan şəhərə su kəməri çəkdirmiş. Sonra böyük su anbarı tikdirmiş,
hovuz, hamam, buzxana düzəltdirmişdi. Şəhər əhalisinin istirahət və gəzintisi üçün bağ saldırmışdı. Araz çayından Ağcəbədiyə arxla su gətirib. Sonralar bu kanal Xan qızı arxı adlanmışdı. Dilbərə, dərdi dilimdən belə ünvan etdim. Ki qəmi hicrdə dil mülkünü viran etdi. Mümkün olmaz mənə vəslin, bilirəm həşrə kimi. Ol səbəb məskənimi kuhu biyaban etdi. ...1864-cü ildə Xasay xan Xurşudbanu bəymə Dağıstanda yaşamağı təklif edir. Bəyim boyun qaçırır. Aralarına narazılıq düşür. Ayrılmalı olurlar. 1869-cu ildə Şuşalı Mir Hüseyn ağa Seyid Həsən ağa oğlu Ağamirova ərə gedir. Mir Hüseyn ağadan Mir Həsən ağa, Mir Abbas ağa, Mir Cəbbar ağa adlı oğulları Saray xanım, Həcər xanım, İzzət xanım adlı qızları olur. ...1872-ci ildə Şuşa ziyalılarının təşəbbüsü, Natəvanın köməkliyi və maddi təminatı ilə Məclisi Üns adlı ədəbi məclis təşkil edilir. Şuşa ziyalılarının həvəslə toplanıb şeirləşdiyi bu məclisin rəhbərliyini və bütün xərclərini Natəvan öz öhdəsinə götürmüşdü. Məclis get-gedə şəhərin mədəni həyatında müstəsna rol oynayır. Bu məclisdə şeir, musiqi sənətinin problemləri müzakirə olunur, xanəndələrin düzgün oxumağına və ustalığına diqqət verərdilər. Fərav ilə işimi ahuzar edən sən idin, yıxan bu qəlbim evin, tarmar edən sən idin. Fərak ilə işimi ahzar edən sənidin, yıxan bu qəlbin evin, tarmar edən sənidin. Sənin yolunda bəlalar qəbul edən mənidin, mənim xilafıma hicr ixtiyar edən sənidir. Məclis-i Üns-ün üzvlərinə aşılanırdı ki, poetik fikir insan xarakterinin, İnsan mənəviyyatının formalaşmasına xidmət edən ən güclü təsir vasitələrindən biridir. Bu məclisin 30-dan artıq üzvü arasında istedadlı sənətkarlardan Mirzə Rəhim Fəna, Hacı Abbas Agah, Məmo bəy Məmayi, İsmail bəy Daruğa, Məşədi Nəsir Dövhi, Baxış bəy Səbur və başqaları vardı. Natəvanın əsərləri əsasən qəzəllərdən ibarətdir. Bu qəzəllərin mərkəzində insanpərvərlik, xeyirxahlıq, səmimi ülfət, dostluq ideyalarının tərənnümü dayanır. Təbiətindəki xeyirxahlıq, nəciblik, müdriklik misralarında da duyulur. İncə duyğuları, zərif mətləbləri ifadə etdiyi səmimi şeirlərində vəfa, sədaqət kimi gözəl keyfiyyətlər, aşiqin öz eşqi uğrunda fədakarlığı, hər cür cəfaya,
əzab-əziyyətə dözməyə hazır olması təqdir edilir. Sırf məhəbbət lirikasına həsr etdiyi şeirlərində onun mücərrədlikdən uzaq olduğunu, real, insani hisslərdən danışdığı, Azərbaycan qadınlarının acı şikayətlərini, eyni zamanda sevən insan qəlbinin şərəfini və ləyaqətini qorumağa çağırdığını görürük. Natəvanın şeirləri bədii sənətkarlıq baxımından kamil şeir nümunələridir. İncə mətləbləri, dərin hissləri, qüvvətli lirika, poetik coşğunluqla cana gətirmək, şeirdə ifadə yığcamlığı, fikir əlvanlığı və məna dərinliyi yaratmaq onun sənətkarlığının başlıca səciyyəsini təyin edir. Xurşud Banu Natəvan 1897-ci il oktyabr ayının 1-də Şuşada vəfat etmişdir. Dəfn mərasimində iştirak edən insanlar hörmət əlaməti olaraq şairənin cənazəsini Şuşadan Ağdama qədər piyada aparmış. Xan qızı Ağdamda imarət deyilən ailə qəbristanlığında dəfn olunmuşdur. Ulu Öndər Heydər Əliyevin Azərbaycana rəhbərliyi dövründə Şuşanın inkişafına diqqət və qayğı onu müasir bir şəhər kimi inkişaf etdirmişdi. O dövrdə Şuşada görkəmli şəxsiyyətlərin abidələrinin qoyulması, ev muzeylərinin yaradılması, şəhərin tarix-memarlıq abidələrinin bərpası, şərq musiqi alətləri istehsal edən fabrikin istifadəyə verilməsi məhz Heydər Əliyevin adı ilə bağlıdır. Ümummilli liderin təşəbbüsü ilə qədim Şuşa şəhəri 1977-ci ildə tarixi memarlıq qoruğu elan edilmişdir. Heydər Əliyev Azərbaycan rəhbəri kimi 12 yanvar 1979-cu ildə, 14 yanvar və 28 iyul 1982-ci ildə Şuşaya gəlmiş, Xurşud Banu Natəvanın abidəsinin açılışına əziz qonaq kimi qatılmışdı. Şuşa, bəxtsiz şəhər. Bu şəhər dünyanın bir çox məşhurlarını yetirib. Şuşa deyiləndə mədəniyyət yada düşür. Qarabağda, onun zümrüd tacı Şuşada bir narahat ruh dolaşır. Bu, xan qızı Natəvanın ruhudur. Erməni təcavüzkarları vəhşilik göstərərək Azərbaycan musiqisinin böyük xadimləri Üzeyir Hacıbəylinin, Bülbülün, Habelə şairə Xurşud Banu Natəvanın heykəllərini bütün əxlaq normalarının ziddinə olaraq vəhşicəsinə güllələmişlər. Həmin abidələr çox çətinliklə əldə edilərək Bakıya gətirilmiş, hazırda İncəsənət Muzeyində nümayiş etdirilir. Ya təbib ağdını tərk eylə, təbabət etmə! Ya mənim dərdimi tap gör, niyə tuğyan etdi? Yoxdur bir kimsə məyər dərdimi bilsin, yarım. Ki mən öz qanim ilə dərdimə dərman. Dərdi hicrində gözüm yaşı tutub dünyanı, Nuh tufanı kimi gör ki nə tufan etdi. Natəvan etmədi ol səngillə naləməsər, Gecə gündüz nə qədər nalə və əfqandı.
Xurşud Banu Natəvan təkcə bir şairə kimi deyil, böyük bir şəxsiyyət, dövlət işlərini idarə etməyə qadir bir Azərbaycanlı qadını kimi bir çox yaradıcı şəxslərin ilham qaynağı olub. Xalq yazıçısı İlyas Əfəndiyev əsərlərindən birini də Xan qızına həsr edib. Əsər Xurşud Banu Natəvan adlanır. Xurşud Banu Natəvan, inanmıram öz sinifimin alicənablığına. İnanmıram onun vətən namusuna. Eşidirsinizmi, inanmıram. Bugündən etibarən mən onlara yardım yaz. Gedin, kəndinlərə deyin ki, bugündən artıq Xurşud Banu Natəvanın kəndi torpaqları yoxdur. Gedin deyin ki, bu əzablı yolları mən onlarla bərabər keçəcəyəm. Onu da deyin ki, bu uçurumlu yolların sonunda bizə öz birliyini, öz xoşbaxtlığını tapmış azad Azərbaycan gözlüyüm. Görkəmli bəstəkar Vasif Adıgözəlov isə eyni adlı opera bəstəliyib. Bu əsərlər vaxt aşırı teatr səhnələrində uğurla oynanılır. Natəvan irsinə məhəbbət bu gün də səngiməyib. Natəvanın tükənməz xəzinə kimi qoyub getdiyi yaradıcılığına qayğı ölkəmizdə qabarıq hiss olunur. Adının əbədiləşdirilməsi, anım gününün qeyd olunması, dövlət başçısı, möhtərəm prezident İlham Əliyevin sərəncamı ilə həyata keçirilib. Xurşud Banu Natəvan əsilli və nəsilli insan, daha çox sözü və əməli ilə bu gün də insanların qəlbində əbədi yaşayır. Yəqin bildim.